Avropa Azərbaycanlıları Konqresinin yeni heyətinin seçkilərindən tam 3 il keçir. Bu 3 il ərzində Konqres yeni tərkibdə müxtəlif islahatlar aparıb. 27 fevral 2017-ci il və 27 fevral 2020-ci il ərzində Konqres Amsterdamda 2 qurultay, Brüsseldə 1 beynəlxalq konfrans, müxtəlif forum və görüşlər keçirib. Avropa Azərbaycanlıları Konqresi bu 3 il ərzində mütəmadi olaraq dünyada fəaliyyət göstərən bütün beynəlxalq təşkilatlara Dağlıq Qarabağ hadisələrinə biganə qalmamaları üçün, Xocalı soyqırımının tanınması üçün bəzi beynəlxalq təşkilatların ölkəmizə qarşı kiçik standartlarla yanaşması son qoyulmasını tələb edən müxtəlif bəyanatlar və etiraz məktubları ünvanlayıb. Avropa Azərbaycanlıları Konqresinin 15 illik yubileyi ərəfəsində Avropada görülən işlərə görə Azərbaycan Avropalıları Konqresinin rəhbəri Sahil Qasımov Azərbaycan Respublikası diplomatik xidmət orqanlarının 100 illiyi yubileyi medalı ilə təltif edilib. Qeyd edək ki, Avropa Azərbaycanlıları Konqresinin səmərəli fəaliyyətinə görə beynəlxalq təşkilatlar tərəfindən diqqət mərkəzində olan və yüksək tədbirlərə dəvət alaraq iştirak edən konqres üzvləri müxtəlif orden və medallarla mükafatlandırılıblar.